Saxta məhsullar etibarınızı təhlükəyə atır. Son zamanlar Homotokyo firması adı altında saxta məhsullar bazara ayaq açıb. Təəssüf ki, saxta məhsulların mənşəyi, mənbəyi bəlli olmur, gigiyenik sertifikatları olmur. Çalışın Azərbaycanda rəsmi distributorlara müraciət edin. Rəsmi distributorlarda həm malın mənbəyi, mənşəyi və tərkibi haqqında dolğun məlumat ala bilirsiniz. Saxta məhsullarda isə mənbə, mənşə, keyfiyyət haqqında danışmaq mümkün deyil. Ucuzluğuna allanıb alırsınız. Belə məhsullarla işləmək sizin öz imacinizə də zərərdir. Əziyyətinizin əhərini görə bilmirsiniz. Tez-tez bizə müraciət edirlər saç zədələnməsi ilə bağlı. Çünki məhsullara heç kəs cavabdeh deyil. Hər kim istəsə gətirib saxta məhsulu sata bilir. Saxta məhsullar Homotokyo'nun köhnə qablaşdırmasını xatırlatsa da keyfiyyətindən əsər əlaməti yoxdur. Saçı zədələyir. Buna oxşatmaq istəyir və Kofe Premium'u, amma 2020-ci ildən Homotokyo belə qablaşmada məhsul buraxır. Bir də Homotokyo'nun bu cür Venoz adı altında məhsulu var, hansı ki ekonom versiyasıdır. Bəzən bunu bununla qarışdırırlar. Bu Homotokyo brendinin öz məhsuludur. Bu isə saxtadır. Dediyim kimi, mənbəyi, mənşəyi bəlli deyil. Və kimlər tərəfindən satılır, gətirilir daha doğrusu, o da bəlli deyil. Buna görə çalışın saxta məhsullardan qaçın. Nə qədər ki gec deyil.